Salam əziz izləyicilər, Çempionlar Liqasının ən maraqlı qrupu B qrupunun bugün oyunları keçiriləcək. Bugün qrupda bütün oyunları qalib gələrək tamamlayan Liverpool komandası səfərdə Milanla qarşılaşacaq. Liverpool üçün o qədər də əhəmiyyət kəsb etməsə də Milan üçün çox vacib bir oyun olacaq. Belə ki, əgər Milan qrupdan çıxmaq istəyirsə, qalib gəlməlidir və qrupda olan digər iki komandaları xal itirməlidir. Və bu çox çətin olacaq. Çünki Milanın heyətində zədəli oyunçuların siyahısı bir qədər də çoxdur. Belə ki, Gerrard, Rebic və bundan başqa 7 daha zədəli oyunçusu var. Liverpoolun isə zədəli oyunçuların olmağına baxmayaraq, bu o əsas heyətində bugün oyunçuları meydanda olacaq. Bu maraqlı gözlənilən oyun bugün 00:00-da CBC televiziyasının canlı efirində başlayacaq. Televiziyadan izləmə imkanı olmayanlar üçün kanalın linkini videonun altına yerləşdirəcəyik. Kanalın linkini videonun altına yerləşdirəcəyik. Belə ki, kanal linki gördüyünüz kimi fikirli saytı açılacaq. Canlı TV bölməsindən CV-sini donmamış oyunları qaçırmayaq baxa bilərsiniz. Bunun linkini də videonun altında yerləşdirəcəyik. Xahiş edirik kanalımıza abunə olmayı və bəyənməyi unutmayın ki, daha çox insan bu videodan faydalansın.